fobiyaların yaranma səbəbi olduqca müxtəlifdir. Yəni, burada qadının hamiləlik dövrünə də biz gedə bilərik və 0-7 yaş arası uşaqlıq dövrünə də gedə bilərik. Çünki əsasən fobiyaların yaranması məhz uşaqlıq dövrünə təsadüf edir. Yəni, uşağın beyni 0-dən 7 yaş arası bütün beyin ssenarisi yazılmağa başlayır. Və beyin demək olar ki, ağ bir lövhədir və ora nə yazılsa elə də gedir. Bəzən böyük fobiyaların arxasında çox kiçik uşaq qorxuları dayana bilir. Yəni, burada səbəbləri əsas götürərək ailə mühitini biz əsas götürə bilərik. Genetika ilə müqayisədə daha çox ailə mühiti ön plana çəkilir. Yəni, burada valideynlərin ən çox uşaqları müəyyən nağıl qəhrəmanları ilə qorxutmağı. Məsəl üçün, biz belə şeylərə çox rast gəlmişik ki, uşağı yemək yedizdirməyə çalışdırdıqları zaman, məsəl üçün, deyirlər ki, itə deyərik, gələr səni aparar. Bu, zufobiyanın uşaqda heyvanlara qarşı olan qorxunun demək olar ki, təməlini qoyur. Çünki bu, onun şuur altında yerləşir və daha sonra artıq öz həyatında təzahür etməyə başlayır. Yəni, bundan əlavə uşağı yatmaqla qorxuzurlar, həkimlə qorxuzurlar, müəyyən mövcud olmayan qorxulu varlıqlar uydurub qorxuzmağa başlayırlar. Bir növ uşağı şantaj edərək o öz istəklərini həyata keçirməyə çalışırlar. Lakin bu tərbiyə növü deyil, tam əksinə uşaqlarda fobiyanın yaranma səbəblərindən ən önəmlisidir.